Salam değerli müəllimlərimiz, xoş gördüm hər birinizi. Sizlərlə Fatimə Zülfüqar İPG Tədris Mərkəzinin Nədir rubrikasındadır. Bizim rubrikamızın növbəti sualı insert üsulu nədir? Biz təlim metodlarından insert metodu haqqında bugün danışacağıq. Insert metodu şagirdlərə daha çox metakognitiv biliyə formalaşmağına xidmətləyən metodlardan biridir və insert metodunda əsas məsələ şagirdin verilən məlumatlar üzərində təhlil eləməyi, həmin məlumatları dərk eləməyi ilə bağlıdır. Nümunə olaraq, əgər şagird bir mətni oxuyursa və bu mətindəki olan informasiyalarla tanışdırsa, informasiya olan münasibətini təhlil edirsə, biz artıq bu metodun burada insertin tərkib hissələrini görəcəyik. Insert işarələr metodu adlanır. Nə üçün işarələr? Biz insertdə 4 işarə görürük. Belə bir quş işarəsi, əslində qalsa bəzən müəllimə bunu V kimi qələmə verirlər, amma bu V deyil, quş işarəsidir bu. Plus işarəsi, minus işarəsi və sual işarəsi. Nə üçün? Şagird mətni oxuyur və bu mətində bir şey bilir. Hə, mən bunu bilirəm. Biz nə edirik? Məsələn, bir qeydlər aparanda nə edirdik? Bir hər hansısa bir oxuduğumuz şeyi biləndə altından xətt çəkirdik ki, hə, bunu bilirəm və yaxud üstündən çəkirdik ki, bunu bilirəm. Şagirdin bildiyi məlumatdırsa, əgər oxuduğu məlumat, qarşısından bir quş qoyur. Mən nəyi bilirəm? O haqda insert cədvəlində şagird bunu doldura bilər və yaxud elə mətnin üstündə də işləyə bilər. Əgər hər hansısa bir məlumatı oxudu və bunun bildiyi məlumatı həm təsdiq eləyirsə və yaxud da onun üçün yeni bir şeydirsə, beynində şübhə yaratmayacaq bir məsələdirsə, üstündən plus qoyur. Bəzən ola bilər ki, bu məlumatı başa düşür deyə plus qoyur, bəzən ola bilər ki, bu məlumatı haradansa oxuyub, indi oxuduğun dərk eləyir deyə plus qoyur. Yəni, bildiyi bir məlumat təsdiq edicidirsə, plus işarəsi qoyacaq. Yəni, üstə gəl işarəsi. Əgər bir məlumat indiyənə qədər oxuduqlarına tamamən ziddirsə və yaxud da tamamən bu məlumat onun üçün qaranlıq və qeyri-adi gəlirsə, bu zaman şagird minus işarəsi qoyur həmin məlumata və yaxud da insert cədvəlində minusun altından qeyd edir. Əgər bir məlumat şagird üçün qaranlıq qalıbsa və bilmək istəyirsə ki, bəs bu nə deməkdir, bəs bunlar nə deməkdir, bu anlayışda, məsələn, bəzən olur mövzu ilə bağlı uşağı oxuduqca beynində suallar yaranır. Həmin o sualları da ya mətnin üzərində həmin o cümləyə sual işarəsi qoymaqla həyata keçirdir, ya da insert cədvəlində sual işarəsinin altından qeyd etməklə yazır. Bir daha vurğulayıram, insert işarələr metodudur. Insert şagirddə metakognitiv biliyin formalaşmağına və inkişaf etməyinə əsaslanır. Insert metodu vasitəsilə şagird hər hansısa bir məlumat xarakterli mətində və yaxud istənilən bir mətində başa düşdüyü, başa düşmədiyi cəhətləri qeyd edir. Bunu insert cədvəlində də qeyd edə bilər. Biz inserti həm fərdi formada, həm kollektivlə də işləyə bilərik. Qrupla da işləmək bunu mümkündür. Təlimin bütün formaları üzərində inserti tətbiq etmək mümkündür. İnsert üsulunda biz 4 işarə görürük. Bu 4 işarənin birincisi şagirdin hər hansı bir məlumatı bilirsə, yəni qeyd edirsə, quş işarəsi qoyur sanki belə bir. İkinci məlumat plus, yəni üstə gəl işarəsi ilə təsdiq olunur ki, mən bunu bilirdim və yaxud da mən buna aydın oldu mənə. Aydın olmadısa, ziddirsə bildiyimə minus işarəsi qoyuram. Nəyi bilmək istəyirəmsə və yaxud da bəs bunun daha dərin mənası nə deməkdirsə sual işarəsi qoyuram. Və şagird insert metodu vasitəsilə verilmiş materialı, verilmiş mətni daha dərindən həm mənimsəyir, həm də nəyi bilib, nəyi bilmədiyi haqqında bir məlumat əldə eləmiş olur. Belə müəllimlər, bugünkü rubrikamızın dərsi bununla da yekunlaşır. Növbəti video dərslərimizdə görüşəndək. Hər hansısa bir mövzu ilə bağlı əhatəli şəkildə məlumat əldə etmək istəyirsinizsə və ya sizə qaranlıq qalan hər hansısa bir məsələ varsa, mənim əlaqə nömrəmə və yaxud da bu videonun şərh bölümünə qeyd edə bilərsiniz. Şərhləriniz bizim üçün önəmlidir. Video dərslərimizi izləməyi unutmayın. Növbəti dərsimizdə görüşəndək. Sağ olun, sağlıqla qalın. Yaxşı ki, varsınız.